Ordubadın Düylün kəndi rayon mərkəzindən 17 kilometr aralığda yerləşir. Hazırda kənddə 827 sakin qeydiyyatdadır. Sakinlər uzun illərdir içməli və suvarma su problemi ilə üz-üzə qalıb. Sakinlər iddia edirlər ki, ilin bütün fəsillərində kənddə içməli su problemi var. Bu problem uzun illərdir həll edilmədiyi üçün bu kəndi tərk edib digər yaşayış məntəqələrində məskunlaşanlar da az deyil. Aidiyyəti qurumlara dəfələrlə müraciət edilməsinə baxmayaraq, indiyə də bu problemin həlli üçün heç bir addım atılmayıb. Bizim kəndimizin əsas problemlərindən biri su problemidir. Bu problemin 35 ilə yaxın yaşı vardı. Göllərimiz vardı, nasoslar vardı idi. Onlardan var da istifadə olunurdu, cəmaатdə dolanırdı. Yəni belə tam da 100% yüz demək olmaz. Çömhəli olurdu. Amma hal-hazırda nasoslarımız da yoxdur, göllərimiz də quruyub, yuxarıdan gələn, dağlardan gələn suyumuz da kəsilib. Həz bir su dörd çəndə öhtələmir. Bizim bir nə arzumuz odur ki, Dövlətimiz könməhlik eləsin bizə. Araz yaxındır, Dülün kəndinə 3 km-də yoxdur ərazin. Mümkündürsə arazdan yanı bizə su vurulsun. Sakinlər bildirirlər ki, əvvəllər kənd ərazisindəki anbarlara toplanan sudan istifadə olunurdu. Burdakı paylayıcılar vasitəsilə bütün evlər su ilə təmin olunurdu. Həmin ərazilərdə çəkiliş apararkən indiki mənzərənin ürəyə çaxan olmadığını şahid olduq. Belə ki, kənddəki heç bir paylayıcıda su yoxdur. İçməli su kimi istifadə olunan mənbəi isə kənddən 3 kilometr aralıdadır və antisanitar vəziyyətdədir. Kəndlinin əsas dolanışıq yeri olan torpaqlar da su üzünə həsrətdir. Gördüyünüz bu geniş düzənlikli ərazı Düylün kəndinin əkin sahələridir. Sakinlər bildirirlər ki, bu kəndin əvvəllər onlar hektar uzun bağları və taxıl zəmləri olubdur. Hazırda isə suvarma olmaması səbətindən ərazidə heç bir əkinçi aparılmır. Gördüyünüz bu ərazilər indiki belə tikanlıq, nə bilim çölkötçü basıbdı. Çox demirəm, ortalama 15 il bundan qabaq Yəni hər kəsə soruşa bilərsiz ki, e, bura bir cənnətin bir cücəsi idi. Buralar həqiqətən bir ruzi bərəkətli vaxtı vardı. Bax gördüyünüz o dağın dibindən normal bir çeşmə çıxırdı ki, belə suyundan da içtisən doymurdun. Bu kəndin 5 şahidi var, on, 18 qazisi var. Bu torpaqlar həqiqətən elə o cavanşir babaş qeyrətli oğullar yetişdiribdi. Elə gördünüz bax bu yanmış torpaqdan yetişdilər bu uşaqlar. Artıq e, ehtiyac meyarımızdır su bizim. Yaşam e, səbəbimiz oldu. Çox xahiş edirik, bizim bu məsələlərimizə Respublikanın rəhbərliyi bir çara versin. Burdan 1 e, kilometr yarım aşağıda Dəstəgöl adlanan göl vardı. Oradan bura vaxtilə o Dəstəgölünə arazdan su vurulur. 2 nanosos var. Arazdan vurulur o Dəstəgölünə. Oradan da bir nasos qoymuşdular, vururdular bu sahəyə. 50 hektar o üzüm sahasının ondan su varırdı. 253 hektardan cəmi 40 neçə hektar açını açılıbdı bu il. Bu da cəmiatın dolaşığına çox mənfi təsir eləyir. Sakinlər bildirirlər ki, əvvəllər Dülünsu anbarında olan sudan istifadə edərək kəndin arasındakı onlarla hektar əkinə yarılı torpaq suvarılırdı. Hazırda isə Dülünsu anbarının suyu quruyub, ərazidə suvarma üçün istifadə olan nasoslar isə tamamilə məhv olub. Bizim əsas problemimiz olan su problemində gəlib indi yerləşir göllərimizin burada yanında. Araz da bizim 3 km aşağıımızdadır. Əvvəlcə Sovet dövrü bizdə su vururdu orada birinci gölümüz var ora. Oradan ikinci gölə, üçüncü və burdan kəndə qalxıb gedirdi. Və bu ərazilərin hamısı ərik bağları idi. Bu aşağılar üzüm bağları, ərik bağları və bizim xüsusi bir yeni bir nə isə kəşf etməyə ehtiyacımız yoxdur. Bizim olan bu bərpə olunsun. Əvvəl turbalar gəlirdi. Bu su vurulurdu arazdan. Bunu bərpə eləsinlər. Bizim cəmaatımız da bir ki axşam günə çıxsın. Biz xahiş edirik ki mütəxəssislər gəlsinlər, yerində araşdırsınlar, bərpi eləsinlər, göllər təmizlənsin, turbalar bərpa olunsun. Qeyd olunduğu kimi, kəndin ətrafında 3 süyni suanbarı olsa da, onlardan yalnız birində su var. Təsərrüfatçılar heç bu suanbarından da istifadə edə bilmirlər. Səbəbi isə anbardan təsərrüfat sahələrini və digər suanbarlarını qidalandıran nasosların işləməməsidir. Əvvəllər bu iki suanbarı vasitəsilə 180 hektara -tə qədər ərazi suvarma suyu ilə təmin olunurdu. Lakin sonradan burada olan bu nafosuslar, su nasosları və turbalar müxtəlif səbəblərdən söküldü, ləğv olundu, satıldı, ə, itirildi də itbat oldu. Bütün ərazilər də, əkin sahələri də yararsız hala tikanlıq məmməyə nə çünüb. Bu görün də suyun məmməyi aza çayından gəlir. Bizim yoxsa heç bir şikayətimiz yoxdur. Ancaq xahiş edirik, yəni kənddən köçün qarşısını almaq məqsədi ilə. Bu suvarma suyu ilə əgər təsdiq olunarsa, kənd əhaliləridə heç yetməyəcək. Çünki kəndin bərəkətli torpaqları var. Onların yaxşı ailələri, anaları, ataları bu kənddə yaşayır. Köç etməsini bir bunun qarşısını alsınlar. Bizim də ana prezidentimizlə onun yerindəki nümayəndəsi Fərat müəllimə bir xahişimiz budur. Ancaq bizi su ilə, yəni ki, kəndin içməli və suvarma suyu ilə təminində bizə köməklik eləsinlər. Sakinlərin narahat edən su məsələsi ilə bağlı Düylün kənd ərazi idarəsi üzrə nümayəndə Aras Fəracova müraciət etdik. Biz Odvas rayon icra şöviyatına yazılı şəkildə Azərbaycan Respublikası prezidentinin səlahiyyətinin mökündəsi Fərat Nəzəfliyə yazılı və şifahi şəkildə müraciət edərmiz elə etmişdik. Nümayəndə problemin su qıtlığından qaynaqlandığını və məsələ ilə bağlı aidiyyəti orqanlara müraciət ünvanlandığını deyir. Sakinlər isə deyilənlərlə razılaşmır. Onlar bildirirlər ki, ətrafda su mənbələri çoxdur. Mütəxəssislər tərəfindən düzgün araşdırma aparılsa, kifayət qədər mənbə tapmaq, artezyanlar qazmaq mümkündür. Ümid edirik ki, sakinlərin müraciətləri əsasında yenidən araşdırma aparılacaq və Ordubadın bu səfalı kəndi yaxın gələcəkdə su ilə tam təmin olunacaq. Xosrov İbrahimov, xanım Rüssəmzadə, Emin Novrozov xəbərlər.